Ukrayna prezidenti Vladimir Zelenski ehtiyatda olan hərbiçilərin orduya çağırılması haqda fərman verib. Ukrayna lideri hazırda ümumi səfərbərliyə ehtiyac olmadığını deyib. Bugün ümumi səfərbərliyə ehtiyac yoxdur. Biz Ukrayna ordusunu və digər hərbi birləşmələri tez bir zamanda tamamlamalıyıq. Mən Ukrayna Silahlı Qüvvələrinin Ali Baş Komandanı kimi xüsusi müddət ərzində ehtiyatda olan hərbiçilərin hərbi xidmətə çağırılması ilə bağlı fərman vermişəm, Zelenski bildirib. Zelenski həmçinin elan edib ki, ölkədə ehtiyatda olan ərazi müdafiəçiləri üçün təlim düşərgələri təşkil olunacaq. Yaxın vaxtlarda ərazi müdafiəsi üzrə ehtiyatda olan hərbiçiləri üçün təlim düşərgələri təşkil ediləcək, Ukrayna dövlət başçısı bildirib.